cavabını görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi, hər birinizin hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilərimiz, şükürlər olsun Allaha, bu günlərim İmişli rayonunun Sərxanlı kəndində şəhid ibadət qardaşımızın adına tikilən evimizin açılışıdır. Burada maddi və mənəvi hər kəsin əziyyəti varsa Allah Taala hər birindən razı olsun. Yəni bu evimiz xalqın birliyi sayəsində tikilibdir. Allah xalqımızı var eləsin. Və kanalımızın ağsaqqalları adından, bütün şəhid ailələri adından bu evə maddi, mənəvi dəstək olan hər bir kəsə ayrı-ayrılıqda öz minnətdarlığımı bildirirəm. Allah hər birinin canını sağ eləsin. Və dəyərli izləyicilərimiz, bizim bir gözəl anamız var. Allah ona ömür versin. Gəncə şəhərindən mehriban anamız, təşəkkür edirəm sənə. Allah sənə ömür versin. Sən hər zaman kasıbların yanında olmuşsan, şəhid ailələrinə və qazilərə, tikilən evimizə maddi dəstək olmuşsan. Deməli, gözəl izləyicilərimiz, mehriban anamız 10 manat göndəribdi, mətanət müəllimə 10 manat göndəribdi, mehriban anamızın nəvələri Rəvan və Musinin adından hərəsi 5 manat göndərib, təşəkkür edirəm. Tərana bacımız 10 manat göndəribdi və bir Allah bəndəsi 500 rubl göndərib. Təşəkkür edirəm hər birinizə, Allah hər birinizə uzun ömür, can sağlığı versin və gözəl izləyicilərimiz, bir şey vurğulayım ki, yəni siz bilirsiniz ki, bizim kanalımız nesildir, davam eləyir, ancaq və şəhid qazi ailələrinə ev tikintisində xalqın birliyi sayəsində 13-cü evimizin açılışını eləyirik. Allah Taala xalqımızı var eləsin və gözəl izləyicilərimiz, növbəti evimiz başlayır Tozda. Buradan üst tuturam bütün tozlulara. Fərqi yoxdur. Şəhid hərbisi bizim şəhidimizdir, qazi hərbisi bizim qazimizdir. Çox sağ olsun Toz. Toz kəndində inşallah Toza gedirik. Tozda da bilirsiniz də bizim gözəl əmimiz var, Aydın əmimiz. Allah ona uzun ömür, can sağlığı versin. Nə qədər ki biz evlər tikmişik, Aydın əmimiz ora maddi dəstək olubdur. Ona görə də Aydın əmimizin təşəbbüsü ilə, Allahın köməkliyi ilə Tozda olacaq çəkilişimiz. Kimin gücü nəyə satırırsa, xahiş edirəm, bax elə bugündən start verilir. Kimin gücü nəyə satırırsa, Tozda gözəl bir bacımız üçün evin ev tikilibdir. Evin içinə əşyalar alınmalıdır ki, o bacımızı köçürdək o evə. İndi isə videomuz davam edir. Xahiş edirəm hər bir kəsdən videomuzu sona qədər izləyin və bəyənin, paylaşın. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Gördüyünüz kimi, dəyərli izləyicilərimiz, ev tamamilə hazırdır. Bu günlərim inşallah açılışıdır. Yəni, bu günlərim bizim fikrimiz bu evdə musiqi gətirib, yəni açılış eləyəcəkdik. Bilirsiniz də, kanalımızın gözəl ağsaqqalı Əmirxan əmimizin cavan qardaşı oğlu rəhmətə getdiyinə görə, yəni Əmirxan əmimiz həməşə nə qədər ki evlər tikilir, Əmirxan əmimiz orada dəstək olur. Kanalımızın gözəl ağsaqqalları da belə bir məsləhət gördük ki, yəni bu günlərin biz burada aşıq saldırmayaq. Allah Əmirxan əmiyə uzun ömür, can sağlığı versin, onun qardaşı balasına da Allah rəhmət eləsin. Dəyərli izləyicilərimiz, evimizə ümumi xərclənən pulu vurğulayım burada. Evimizə 300 manatlıq, yəni megabayt həmdə maşınımızın dizeli mənim üçün gedib 300 manat. 13.000 90 manatda o pişi bu evə xərc çəkilib, amma işığından savayı. İşığı da bax bu gözəl qardaşlarımız usta pulunu da veribdilər, materialını da bunlar alıbdılar. O çəkdiyiniz xərci xahiş edilmədən vurğulayacaq, nə qədər pul? Sərxanlı kənd sakini gözəl Niyaməddin, yəni veteran qardaşımızdır, Vüqar qardaşımız, icra nümayəndəmiz var, Sovet sədri İkram müəllimdir, məndir. Özümüz tutan məhsulun kənd sakinləri var ki, onlardan 20 manat, 30 manat, 40 manat, 10 manat, yəni 5 manat. Kimin cüzünə yəsatırıq? Kətəb özümüzdə, yəni 440 manat, yəni 120 manatını vermişik
Elman adlı şəxsdir. Yəni burada işıq çəkən. Elektrik alanda yəni avadanlıq almışıq bu evin işığının. Sağ olun qardaş. Mən də sizə təşəkkür edirəm. Hər birinizə minnətdaram. Siz də çox şəhid anaların, bacıların, şəhid qardaşların qəsrinə başlayıram. Bütün ümmi şəhidlərimizə Allah rəhmət eləsin. Sizə də çox sağ olun deyirəm ki, işıqlandırırsınız. Sərdar qardaşlığı, Fırat qardaşlığı başda olan olmaq şərtilə hamınıza təşəkkür edirəm. Çox sağ olun. Allah köməkləri olsun. Allah köməkləri olsun. Allah sizin də köməyiniz olsun. Mən də hər bir kəsdən də xahiş edirəm. Kanalımıza abunə olun, videolarımızı paylaşın. Yəni biz, mən bu sözü həmişə demişəm, ev tikirik, ev yıxılırıq. Ev tikəni hamı kömək eləyir. Sağ ol qardaş, çox sağ ol. Sən ki bunu işıqlandırırsan, sənə də minnətdarım bildirirəm. Çox sağ ol. Çox sağ ol. Cəm şəkildə dəyərli izləyicilərimiz 13.530 manat bax bu evə pul xərclənilib. Çox sağ olsun. İmişlilərə də yenə deyirəm minnətdarımı bildirirəm ki, yəni imişlilər həqiqətən bu evə maddi qəşək dəstək oldular. Sağ olsun. Allah canlarını sağ eləsin. Bütün bu evə miqdarından asılı olmayaraq kimin ürəyindən gəlib bir manat da olsa köməkli eləyib. Bütün şəhid ailələr adından, qazilər adından, bütün imişlilərin adından minnətdarımı bildirirəm. Hamınız yanımda oldunuz. Allah hamıdan razı olsun. Eşimə belə pis gün qismət eləməsin. Amin. Mən bunu arzu edirəm. Sağ ol, sağ ol Əmir xan əmi. Amin. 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 Yardım eləmişik, nə varmışıq, halal halal xoşlar olsun. Sağ ol, amin. Çox sağ ol. Çox sağ ol. İndən belə o 55 kat günlər görsün. Amin. Amin ilə amin. Mən də xəqali, mən şəni, mən də oraya yürüşənləri, Cəmi Sərxanlı kəndi salamıyla Allahın salamı sizin üzərinizə olsun. Amin. Allah bana ibadət qardaşın çıxmasın da Cəmi şəhidlərimizin ruhlarını şad eləsin. Amin. Murad Cəmi ilə qazilərimizin çıxmasın da Cəmi qazilərimizə Rəbbimiz şəfaət eləsin. Amin. İnşallah. Amin. Allah Allah səbəbkənlər var. Başda sən, Sərdər, Murad və Cəmi bu evə yardım edən insanlar görsün. Amin. Allah ibadətin anasına, gözəl ömür bacılarına gözəl ömür versin ki, bu evdə sağ salamatlıqla yaşasınlar, ömür sürsünlər, şad günlər keçsinlər. Allah bu evə yardım edən Azərbaycandan uzaqda yaşayan, Rusiyada, xarici dövlətlərdə, Azərbaycanın özündə yaşayan o bəylər, xanımlarımız vardı ki, yardım elədilər. Allah onlara can sağlığı versin. Amin. Qazaşlarımız olsun, uzunlar bərəkətli olsun. Allah bizim millətə olsun. Allah, bak, bizim millətə pis günlər nəsib eləməsin. Amin. Yer üzünə millətdir ki, belə əməl sahibidir. Sən işıqlandırdın, bak, bura yığışan qardaşlar, ürəklər burada olan qardaşlar, xanımlar, bacılar da yardım edədilər. Var olsunlar. Təqali, öbürünə bərəkət. Sağ ol, sağ ol əmin, sağ ol. Çox sağ ol, sən də, abi. Ruslan qardaşım, Əmirxan qardaşım, var olasınız. Allah həmişə sizlərə şad günlər nəsib eləsin. Amin. Mən özüm qurduğum bu millətimdən. Fəxr edirəm ki, mənim bir millətim var. Fəxr edirəm ki, artıq 13-cü ilimizdə təfilə getdi. Allah həmişə o qapıya, o kəndə, toylu düğünlü gününə qismət edir. Amin. Şəhidləri kim unudursa özünü unudur. Qazilərə kim dəyər vermişsə özünə dəyər verilir. Üzr istəyirəm, ailəsinə dəyər verilir. Onlar biri başımızın tacı, digərisi də döyən ürəklərimizdir. Allah müzəffər ordumuzu, müzəffər ordumuzun ailə başkomandanı. Bütün millətimizi qorusun, eşq olsun bu millətə. Bura qədər. Sağ ol, çox sağ ol. Çox sağ olun, Allah köməyiniz olsun. Ürək sözünüzü deyin, bir-bir, hərə bir kəlmə ürək sözünü deyilsin, xahiş edirəm. Qardaş, mən də salamlayıram Azərbaycanı. Allah millətimizi, xalqımızı qorusun. İlk öncə o anıya Allah səbir versin. Amin. Yəqin o qalın olan qardaş, o qadi qardaşımız oradadır yəqin ki. Bəli, bəli. Mən istəyirəm öz adımdan o qadiyə
öz təşəkkürümü bildirim o qazinin Lişimən qalasını alın. Allah onu qorusun, Allah onu var eləsin. O kalyaskanı aldı. O kalyaskı ilə o hananı apardı. O şəhidin oğlunun şəkidət olması ona göstərdi. Allah o qazi var eləsin. Bütün qazilərimizi Allah qorusun. Allah şəhidin Allah bizim bütün birliğimiz gibi balanda biri olsa da Allah bizim birliğimizden Amin. Amin Allah. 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 Sağ ol. Sağ ol. Çok sağ ol, çok sağ ol. Ben de kanal ehline salamlıyorum. Allah Teala bu yolda ben sana buyurlar. Sağ ol emin, sağ ol. Geldim ışıklandırdım bizim Moldova'da. Senin sesine ses verdi bizim elin olanı, bizim milletin halkı, güzel örnekleri, canları bu evi ersiye getirdiler. Her durumuz minnettarlarımı bildi. Dostlar olsun. Canlı şehitlerimize de Allah rahmet eylesin, gazilerimize de can sağlığı versin. Amin. Amin Allah. Amin. O ünlü bazımızın öğrencilerinin de bütün kardeş bazılarını, minnettarlarını bildirirler ki bize destek oldular. Evi kurtardık, tamamladık, bu nasıl işidir. Allah o evden onlara da çok çok iyi versin. Amin. Hemşe, göründüğümüz gibi indi Emrhan kardeşimizin Allah kardeşi olma da rahmet eylesin. Amin. Sizin çıkan kuralını görmek umuduyla yaşayalım. Cuma gün olsun. Bu zaman olmasa öyle bir vaktimiz olsun ki biz Azerbaycan'da da yarışaq. Böyle gördüğümüz işlerden danışaq. Mehribancılığımız olsun. Harada lazımsa orada da öz kümlerimizi uzatmaya kadir olaq. Sağ ol. Sağ ol. Sağ ol. Allah razı olsun. Allah her türlü aldığına bütün kısmet dilemez. Amin. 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 Yalnız var olasın. Var olasın. Sağ olasın. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Amin. Güzel olsun. Ben de ülkemizde selamıyorum. Allah milletimize değmesin, püskün görsetmesin. Allah şehitlerimize rahmet eylesin. Gazilerimize can sağlığı versin. Ordumuzu korusun. Allah cem ölenlerimize rahmet eylesin. Ben çok razıyım milletimden. Allah bütün bacılara uzun ömür can sağlığı versin. Bizim Zeynep bacımız var. Allah onun da yoldaşına şaka versin. Amin. Yani o da bizim başımızın tacıdır. Her yerde hemşen. Yani bacımız ümmetini görselirdi. Allah uzun ömür can sağlığı versin. Amin. Özürlerine. Amin. Amin. Fürsətdən istifadə edib, Xəqan, icazə verərsənsə, buyur, buyur. Doğrudan da iki qat bayramdır, qapıda yığışanlardan ötəri. Həm evin açılışı, həm də gözəl bir, gözəl bir qardaş oğlunun nəvələrinin ad günüdür. Təbrik edirəm. Həm qrupumuzun adına, həm ora cəmləşənlərin adına, bu kanalda iştirak edənlərin adına. Polat, sənin nəvələrin bu gözəl yaşı, bir yaşı təbrik edirik. Onlara gözəl, sağlam ömür arzu edirik. Analı, babalı, nənəli böyüməsini arzu edirik. Amin. Gələcəkdə cəmiyyətimiz üçün, Azərbaycanımız üçün gözəl vətəndaş olmalı. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah Emirhan kardeş sizin simanızda bütün korma qrabalarınıza sabır versin deyin. Cahadır kardeş güzel bir bacının adını qeyd elədiniz Zeynep bacının. Bu kanalda çoxlu güzel bacılarımız var. Zeynep bacının simasında o bacıları salam edin. Teşekkür edin onlara. Orada yorum yazan, xoş kelamlar yazan Turaş bacılar var. Allah onu da görürsün. Amin. Diğer bacılar var. Saatlerle onların bütün bandan çeymek. Olar, ihtiyaç duymuyor ama
tam şekilde bilir. Allah o hanımları derler uşak öylesin. Ocaklarında var eylesin. O ocaklarında hastalar varsa Allah Teala kendiyle onların her birine şefa edin. Amin. Amin. Güzel aksakallar, güzel kardeşler, Allah sanınızı sağ eylesin. Bizim yaptık olduğumuza göre hamınıza minnettarım. Bütün Hakan Emmedov'un bütün yarın kardeşlerim, Allah hamısını canın sağ eylesin. Bizim tedbirimiz başka şöyle geçecek. Allah kardeşimize rahmet eylesin, kardeşimiz oğluna. Bana çok rahmet eylesin. Meyyen verilişler alındı, ona göre ki bizim kardeşimiz vergi yok. Amin. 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 Olan izleyiciler, hanımlar, bazılar, arkadaşlar. Çok sağ olun. Hemşe sizin yanınızda ya. Çok sağ ol, çok sağ ol. Sağ olun. Ben de kanalımızın güzel aksakalları, ziyalı aksakalları, her birinizi öpüp bağırıma basıram, her biriniz ayrı ayrılıkta minnettarımı bildirem. Allah sizleri korusun. Sağ Yine de teşekkür edildiğiniz için minnettarlığımızı bildirdik. Hem sana hem yardım edeceklere. Çok sağ ol. Ana gözün aydın aynen. Sağ ol başım yardım. Taze evine Allah çok çok hayır versin. Sağ ol başım yardım. Sağ ol kurban olsun. Kurbanın koyun olsun. Sağ ol. Allah ömrünü uzun eylesin. Çok sağ ol. Allah küreğinin dalında dursun. Allah kazancını artık eylesin. Sağ ol nene, sağ ol. Sen ki benim uçan ömrümü, üforumu çıkarttın. Allah hem meşe senin uzayını çok eylesin, cibini dolu eylesin. Sağ ol, sağ ol. Bu eve maddi desteği olanların hamsının Allah canını sağ eylesin. Hamsı. Allah kazançlarına bereket versin. Bana kömek eyleyenlerin Allah köməklər olsun, kamaçları artıq olsun. Amin. Allah küreklərinin dağında dursun. Sağ ol, sağ ol nənə, sağ ol. Başına nənəm, sağ ol kurbanım. Sən mənim oğlumsan. Ağlamaram tamından sonra. Həməşə də gəlin məni yoxlayacaq. Mənim gözüm üstə. Başına nənəm. Gəlin. Buraya gəl, görüm ama. Nənə görüşdü. Bu qazi qardaşımızdır, buna da ev dikilibdir. Bizim kanal vasitəsilə. Başına nənəm. Sağ ol kurbanım, otur burada. Sağ ol, kurbanım, sağ ol. Otur. Sağ ol, başına diyorum. De görüm, bana harava getiren oğul gelmeyi. Kim? Bana harava getiren. Ha. Gelecek, gelecek. Onlar da gelecek. Ha, ha gelecektiler, demişler. Hoş başına diyorum. De kurbanım. Allah köneğiniz olsun baba. Sağ ol. Allah küreğinizin dalında. Ha, kardeşim de bu da. Bir senin başına diyorum. Sağ ol, sağ ol. Allah kömeğiniz olsun başına diyorum. Sağ ol. Sağ ol. Ben öyle bir tutturam. Oturun başınıza diyorum. Bura növbət otağımızdır, gözəl izləyicilərimiz, bax belə gözəl işlər gedir xalqın birliyi sayəsində. Allah xalqımızı var eləsin. Bu evdə ən çox əziyyəti olan Polad əmmə, Sərdar əmmə minnətdarlığımı bildirirəm kanal əhladından. Allah canlarını sağ eləsin. Yəni bu evə ən çox əziyyət onlar çəkir. Məndən çox onlar əziyyət çəkir. Çünki onlar ustanı danışmaqdır, material alınmasıdır. Onlar hamısını, bax o, əmlərim eləyib. Allah onlara da ömür versin. Və bu günləri gözəl izləyicilərimiz, Polad əmimizi də efir vasitəsilə təbrik eləyirəm. Bugün Polad əmimizin nəvələrinin ad günüdür. Böyük qızlardan olsun əmi. Bura isə digər otağımızdır. Burada gözəl izləyicilərimiz mətbəxdir. Gördüyünüz kimi qoxuna nə edilmişsə tam hazır vəziyyətdədir.
Qardaşlar, siz de hoş gelmişsiniz. Allah razı olsun. Sağ olun. Çok sağ olun. Allah köməyiniz olsun. Çok sağ olun. Kimin əməyi var bu evdə? Kim nə eləyib? Sağ olsun. Allah köməyi olsun. Amin. Allah ümmi xalıya da ömür versin. Amin. Biz bu kəndəmiş. Kəndim. Sakinləriyik. Allah bu qarına da ömür versin. Allah şəhidimizə, bütün şəhidlərimizə rəhmət eləsin. Mən birinci Qarabağ qazisiyam, bu cəmiyyətin əsədiriyam, ona da Füqar Cəmal varım. İndi bu günlərin bizim boyun borcumuzdur ki, biz burada həqiqətən nəyəqincə hərəkət edirik. Çünki bu evin açılışıdır. Allah sizə də kömək olsun, qardaş. Bu işi ərsəyə gətir çatırsınız. Sağ. Çox sağ olun. Çox sağ olun. Səbəbkarsınız. Sağ olun, qardaş. 2000 dənə qədər qıraq şəhərlərdə, ölkələrdə yaşayan insanlarımız var, kəndçilərimiz var. Kim nə edib, Allah onların da köməyi olsun, babalarını saxlasın. Borcumuzdur, hər birimizin borcudur. Allah xalqımızı var eləsin. Allah xalqımızı var eləsin, bəli. Bayrağımızı uc eləsin. Büyünlərin qalib ölkəyik. Şükür Allaha, torpağımız özümüzdə. İnşallah hər şey yaxşı olacaq. İnşallah. Allah qazilərimizə rəhmət elə, şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı. Bir də Xəqan müəllim, mən o gün 776-da da vurğu 777-də uşağın and içməsində vurğuladım, çıxış elədim orada. Cənab generalımız orada idi. İkinci mavi. Dedim, hər halda veteranların adını çəkmirlər. Çünki birinci Qarabağda, ikinci Qarabağ 44 günlükdə də bizim şəhidlərimizi oradan çıxardan döyüş zonasından, qazilərimizi yaralı döyüş zonasından çıxardan bizim veteranlarımız olub. Onların haqqı çox böyükdür. Düzdür. Onu çox adam vurğulamır. Mən deyərdim ki, hər zaman onlar da vurğulansın. Çünki oğlanlar var, büyünlərim, onlar o yana hərəkət eləyib orada can qoyub. Xəşəyirəm, onlar da Xəqan müəllim, hər zaman çəkilsin adları. Allah köməyiniz olsun. Sağ olun. Allah balanızı saxlasın. Sağ olun. Çox sağ olun ki, belə bir iş görmüşsünüz. Sağ olun. Allah mən elə bu kəndin biz adamlarıyıq, yəni bu Sarxanlı kəndinin. Yəni Sarxanlı buluddu, elindən olasından da kimlə dəstək durub, Allah kömək olsun. Çox sağ olun. Allah sizin köməyiniz olsun. Sağ olun. Qanə qədər çox sağ olun ki, sən də bunu işıqlandırırsan, Xəqan müəllim. Çox sağ olun. Sizin qədərinizi bilirik. Başda Sərdər qardaş, Polat qardaş, onların da kömək olsun. Amin. Təşəbbüsü irəli sürüblər. Yəni, ona bilsin ki, adını çəkə bilmədiyim insanlar var. Allah onlara da can sağlığı versin. Burada yarışmamızın səbəbi odur ki, rəhmətli ibadət qardaşımızın, şəhid qardaşımızın adına, yəni, bərf olan evdə yığılmışıq. O səbəbdən ki, yəni, İkram qardaşımız da gələcəkdi bura. Kəndin icra nümayəndəsi gələn bir dəfə də burada olmuşdu. O, düzdür, müəyyən insanlar vardı kəndimizə, çox sağ olsun, onlar da kömələdi. Çox sağ olsun. Burada evin elektrik işinlə bağlı, İkram müəllimdir, bizim qazımız. Sağ olsun, Allah zanları sağ olsun. Sözümüz müəyyən insanlardan, şükürcümüz çox sağ olsun, düzdür, onların adını çəkəmirik burada. Yəni, sağalı verənə solalı bilməlidir, solalı verənə də sağalı bilməlidir. Allah onların da canı sağlasın, yəni adları çəkilmədi. Baxıram, yəni sizə də böyük bir təşəkkürümü bildirirəm ki, əsas təşkilatçı sizsiniz və Sərdər müəllimdən. Polat kişidir. Allah sizlərə can sağlığı versin. Sağ ol. İmmi xala, Allah balasına rəhmət eləsin. Siz ki, o insanları, o qardaş bacıları, o analara, yəni bu ailədə 9 nəfərdən ibarətdir. Mənə qohum olduğu üçün, yaxın olduğu üçün, yəni bilirəm, bu insanları bu evdəki siz sevindirdiniz. Allah, mən yəni, söz tapıb da bilirəm sözün həqiqət mənasında. Həqiqətən o insanlara sevincin həddi yoxdur. Sizlərə elə onların duası bəsdir. Sağ ol. Çox sağ ol deyirəm, minnətdarım. Şəhidlərimizə, ümmi şəhidlərimizə rəhmət olsun deyirəm. Qazilərimizə can sağlığı versin. Qazilərimiz də canlı şəhiddir valla. Onlar bizlərin yolunda, bizlərin uğrunda, canından, qanlarından keçdilər. O şəhidi çağırdan da qazidir. Qazini çağırdan da veterandır. Allah ümmi hamısına can sağlığı versin. Elimiz babamızı qorusun. Amin. Çox sağ ol. Azərbaycan bayrağı həmişə yüksək. Səvvət olub, yüksəklik olub, həmişə də yüksəklik olub. Şəhətlərəm sizə. Sağ ol. Ümumi şəhətlərimizə rəhmət edirəm. Allah sağ olun. Xəqanım mənim, Allah Ali Başkomandamızı bizim üstümüzdən əksik eləsin. Allah onu var eləsin, canını sağ eləsin. Mən bəyək ad çəkmədim. Yəni olsun ki, kimlərinsə adını çəkərik, burada xeyrxahlıq işinlə məşğul olanlar. Bəzilərinin mən adını çəkmərəm, xətirinə dəyər. Kim nə eləyib burada?
1 manata qədər. Maddi, mənəvi. O sanata düşünün. Əlbəttə. Maddi, bəli. Maddi və mənəvi dayaq. Bazıları sevindir, bazıları sevindir. Allah kömək olsun. Sizin izləyiciniz, 4000 izləyiciniz var. Səhv edəmləmsə, izləyirsiniz. 89 bin idi, yandırdılar. İndi 25 bindir. Allah yandırmasın. Yenə də uğurlar olsun. İnşallah 14-cü, 15-ci ardıcılıqsa inşallah gəlsin. Elə Allah sağ olsun. Sizin yeriniz cənnətdir. Ən asadı gidən əs vaxtı əks verməsin. Minnətlarımızı bilir, qardaşım. Allah çox sağ olsun. Var olun. Şəhid qardaşıdır, mənim xalam. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xəqan müəllim, xoş gəlibsiniz. Bu günləri bu evin açılışında bu evdə ərsəyə gətirdiyinizə görə sizə öz minnətdarlığımı bildirirəm. Çox sağ olun. Sizə Allah təala uzun ömür, can sağlığı qismət eləsin. Sağ olun, çox sağ olun. Kəndimizin 21 şəhidi var. Onun biri Bakı şəhərində kənar olsa da yenə də bizimdir şəhiddir, bir kəndin üzvüdür. Yəni bu şəhid, 21 şəhidin içində 9 dənəsi mənim canım, qanım bir ailənin üzvüdür. Yəni hamısı ailənin üzvüdür. Yəni bir qandan əmələ gələndir. Yəni bu günləri bu şəhid də ki, mənim əmim oğludur. Yəni, 9 şəhid, bir candan, qandan olan şəhidlərcə, biri də mənim qardaşımdır şəhid. Allah rəhmət eləsin. Yəni, bütün şəhidlərimizə Allah rəhmət eləsin, məkanları cənnət olsun. Çox ruhları şad olsun. Qazilərimizə Allah can sağlığı versin. Çox sağ olun. Ali baş komandanımıza, dünya durduqsa Allah ömür versin. Amin, amin. Yəni, sağ olun, bu işi başa gətirdiyinizə görə, kimin əziyyəti, əməyi olub. Kim nə yaxşılıq edibsə Allah onu həmişə var eləsin, ucalardan uca eləsin. Çox sağ ol. Sağ olun, çox sağ olun. Sağ olun. Allah sənə köməyin olsun, əlamı. Xəqanı müəllim, Çarxanlı kəndi üçün siz böyük bir dastan yaradırsınız. Mən 77-ci baharı yaşayıram. Bunun bir 27-sini qıraqda qoyuram, 50-sini vəzifələrdə olan adam olmuşam. Bu kənddə mən heç də təsadüf eləməmişəm ki, Rusiyada yaşayasam, elin, kəndin təsirini çəkəsəm. Elə olardı. Sizin qoşulduğunuz komandada həmin sahədə əmək olan yoldaşlar, o Polan deyilən və Sərdar deyiləm, hər ikisi bu kəndin oğludur. Məsələn, yenə deyiləm, büyüncü həyatdakı insanların həyata davamiyyəti heç də onların gördüyü işlərə qətiyyən yaxın gedə bilmir. Ona görə ki, onlar o işi görür ki, o iş əbədi olaraq həyat nə qədər durarsa, insanların həyatında duracaqdır. Şəxsən, həmin dəstədə siz onların əməyin qiymətləndirmə şərti ilə çox addımlar atmışsınız. Şəxsən mən sizə bu sahədə uzun ömür can sağlığı. Çox sağ olun. Və tutduğumuz yolda sizə müvəffəqiyyətlər arzu edirəm. Sağ olun. Arzu edirəm ki, həmin yoldaşlarla olan münasibətin İlahi tərəfindən əbəd olaraq qalsın. Amin, amin. Çox sağ ol. Sağ ol. Var ol. Sağ ol. Çox sağ ol. Sən bu kənddə həqiqi mənada. Çox sağ ol. Təşəkkür edirəm. Çox belə ürək açan hərəkətlərin var. Çox sağ ol. O anandır, qardaşındır. Sağ ol. Yəni onlar hər ikisi ürəkləri dağa dönəcək ki, balam, bizim balamız deməli xeyirxah əməllərlə, xeyirxah İşlərlə məşğuldur. Baba evin sahibi doğmam oğludur. Doğma. Aramızda isə cəmi bir dənə daş asar. İllərdən bəri biz burada məskunlaşmışıq. Heç də mən xəyalımda canlandıra bilməzdim ki, bu gün bu vəziyyətdə ev əldə eləmək ani moment içində olurmuş. Deməli, oğlanlar həyatda yaşamağın həqiqi yolunu bilir. Dəyərli olsun. Sağ olsunlar. Çox sağ, sağ olsunlar. Sağ olsunlar. Bu dəqiqə, bu günlərim hal-hazırda gözəl qardaşlarımız var ki, özləri qürbətdədir, amma ürəyi burada bizimlədir. Bəli, bəli, bəli. Yəni, bizim heyli oğullarımız var. Və bu günlərim 31-i, yəni bizim açılışı şəxsən mən bu günə salmağımın səbəbini də açıqlayım. Bu günlərim Polad əmimizin İki nəvəsinin birdən ad günüdür. Ekiz
nəvələri var, Kemal qardaşımızın balalarınız. Həm də bu günləri mad günüdür. Kanal əhli adından təbrik edirik. Allah canı sağ eləsin. Fərhan müəllim, bizim qazimizin biri indi gəldi. Biraz təsərrüfat nazirliyindən məşğul idi. Gözəl oğlu Mirzağa. Ondan nümunə götürəcəkdi. Çox sağ olun, minnətdarım sizə. Allah köməyiniz. Sağ ol, çox sağ olun. Allah köməyiniz. Bu əhval rüyuyla böyüsünlər cavanlarımız, gənclərimiz. Ora da gələcəkdə Fərhan müəllim kimi belə deyək də. Fərhan müəllim kimi xeyirxah işlərlə məşğul olsun. Allah köməyiniz. Allah kömək olsun. Allah Hazret Abbas kürəyimizin dalında durur. Çox sağ olun, çox sağ olun. Sərdərin, sənin, kimin da adıyadın mı ona? Polan, Polan. Polan qardaşıma, Allah ömrün uzun eləsin, qazançların çox eləsin. Amin. Hazret Abbas, 12 man bir Allah kürəklərinin dalında. Amin, amin. Qazaçların artıq edir. Çox sağ ol. Allah balarınızı saxlasın. Mən bura gələrkən ana, Əmirxan əmi zəng elədi mənə. Məndən xahiş elədi ki, İminoy, o ananı mənim adımdan təbrik edirsən. Onun başına dönür. Allah ona kömək olsun. Amin. Allah onun ömrünü uzun eləsin. Amin. Qardaşının balasına da Allah rəhmət eləsin. Sağ ol, sağ ol ana. Sağ ol. Allah. Yəni ona görə gələ bilmədi o. Onun bilirəm. Allah onun ömrünü uzun eləsin. Sağ ol. Qardaşına kömək olsun. Amin. Allah balasına rəhmət eləsin. Sağ ol, çox sağ ol. Minnətdarım, baş edirəm, müqtabanım. Çox sağ ol. Başınıza. Qazilərimiz gəlir, şəhid ailələr gəlir. Gəl, qadda gündür. Başlar üstü. Alo. Bəli. Salam, salam, salam. Qadanam, çəkilişdə danışa bilmədim. Heç çəkilişdəyəm, şəhid evinin açılışıdır qadanam. Yox, vallahi çəkilişdəyəm. Bu qazilər gəlib, şəhid ailələr gəlib qadanam. Yığacağam, özüm yığacağam səni. Salam aleyküm, hoş geldiniz. Şəhid ailələrdir, qazi qardaşlarımızdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah şəfa versin. Kesin içeri.
İnşallah kısa bir vaxta qalxarsan ayağa. Gebələrlə gələ tutulmasan. Gebə. Amma indi nə bilim, nə dərəcədə bilim. Çox eləyib ki, başım gələ. Başım gələ. Bir dənə əsim eləyir. O bir şim eləyir. Onu təmiz yəkəsin. Bacım. Bir dənə. Siz ayağa gələləməydiniz. Bala. Bala, başım gələ dənə. Bala, sizdən qurban olur. Kardeşlerin gelirken Kardeşlerin gelir.
Can ana, can özünü kurban. Başına dönüm bala, hey bala, hey. Kardeşlerin gelip, hey. Yok. Ay bala, hey. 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 Ürəyim ya, dayı bala, can, yanan ürəyə qurban olaq, can, can, toxtaq ol, toxtaq ol, can, toxtaq ol, ay ana, toxtaq ol. Hadi balanıza qurban olum, hadi balanıza qurban olum, biz də sənin balan olaq, biz də sənin balan olaq. Qardaşların gəlimsiz, ay ibadət, ay ibadət, ay bıçaq. Gidək. Gidək. Ay ibadət, ay ibadət, ay ibadət. Kardeşlerin gelip, ay ibadət, ay ibadət. Başına dönüm. Olmasa, o razı olardı, sen sakcan böyle bir şey eləyəsən. Başına dönüm. O cümleden her birimiz anası, eşim anası, valideyn razı olması, övladın eşim. Zahinden böyle bilirim ki sizsiniz benim balam. Biz de sen bir balam. Evet, evvelisiniz. Allah çok iyi. Sen narahat olma. Hamınız balamsınız, hamınız balamsınız. Hamınız balamsınız. O da bizim bir size kurban olum. Onun yerini verenmese biz her zaman burada. Başına dönün. Ay ibadet. Ay ibadet, ay ibadet, ay ibadet. Beni bugüne sen koydun. Ay ibadet, ay ibadet. Kurban olum. Ay Allah. Torpağı şükür. Ay Allah. Kurban olum size. Ay bal, ay bal, ay bal. Hoş geldiniz. Hoş geldiniz. İşlerde görüşeniz. Sağ olun, sağ olun. Siz de hoş geldiniz. Allah size kömür. Sağ olun, sağ olun. Başınız ağrıyor. Ben yolda. Bak görsen. Yol verir, yol verir. Bir tane hidayetçimiz, takçımız, oğlanlar, kardeşimiz. Sizin de evladınız ya, tabii ki ne kadar hidayetçimiz, oğlanlar burada kazanmışsınız. Niye kurmanı? Ana. Sizin başınız ağrıyor. Sayenle böyle bölmerem, demerem oğlum ölüm. Oğlum musunuz? Ben 14 yıldan az hizmet eləmişim. Bir neçen de ben de yararlanmışım. Sağ ol. Lazım olsa o zirveye ben de kalkardım. Demek o her adama nasip olmuyor. Sen fəxr elə. Başın adım. Onlar öyle bir varlıkçı onlara. Başın adım. El çatmaz varlıkçı. Başın adım. Allah'a yakın olan insanlar. Başın adım. Allah sevdiği insanlar yanına çeker. Başın adım. Ona göre hiç çok şeyle. Oğlanlarımsınız siz. Başın adım. Öyle de, öyle de. Size kurban olun. Başın adım. Orada yığılanlar sizin yanınızda. Sizin hizasın kardeşlerdir. Allah onu isteyen Allah'ın yığılıp çarpı. Allah köməkləri olsun. Allah köməkləri olsun. Sağ olun. Allah ömürlerin uzun eylesin. Hazreti Abbas küreklerle dalında. Amin. Görsen İmam Hüseyin'in de. Allah. Ailem şehitlerimizde. Şehitlerimizin nasıl? Ne için? Bu devletimizin, bu devlet diyene devlet neydi? Çok adam devleti memursa. Değil. Devlet, o bizler, o buradakiler. Biz olmasak, rehberler olmaz. Devlet olmaz. Ama göre ben o izahını da veririm. Yani devlet diyene de bizler nedir oturur? Millet. Böyle doğru da desek. Xalq, millet. O millet içinde canından keçir ki, o kimisinin yanında eğilmesin, kimisinin başı dik olsun. Bak bizde her zaman olduğu için elə de olmalıyız. Çünkü o sağ olsaydı, heç vaxt istemez anası ağlasın, bir göz yaşı dörsün və yaxud da... Başınız sonra ya Allah canı şehitlerimize rəhmət edersin. Amin. Allah kalanları da... Allah buraya çeşif gelenlerin, yakınlarının, dünyada köten yakınlarına rəhmət edersin. Her biri sizce çeşif gelin, hakkınızı halal edin. Allah sizden çok məhz olsun, bu kent kimi, bu il kimi. Çok sağ olun, minnettarım öz adımdan ve qazi kardeşlerimiz adımdan, şehit anılar adımdan. Bu şehit anılarımıza gelin beraber, gelin beraber. Size kurban olun. Ah, hiç zaman tekrar bu. Ben orada beylikandan buyurup şehit anılarım. Buyurun. Başınıza dönün. Başınıza dönün. Başınıza dönün, valla.
Can, can. Balalarınıza kurban olun, balam. Can, sen balam. Balam, balam. Balanıza kurban olun, balam. Balam, balanıza kurban olun, balam. O elin o başı bu başı olmaz. Balam. Gelmişim, gözüme borç bilip gelmişim. Çok sağ olun. Başın çok sağ olun, çok sağ olun, çok sağ olun. Başınıza dönün. Kazıların hem bir tabirleri geldi. Şimdi... Çok adam burada yoktu. Bizim iki tane yurdumuz, bir tane dağın günümüz var. Bölüşmüşük diye. Yani burada birçok adam iştirak edemedi. Üzüldü sayısı ekseriyyətdə. Həmi malcada olanımız var. Burada da yatağımız var. Başta malcada olanımız var. Müəyyən işlənə qədər də yani burada olmayanlar var. Üzüldü sayısı. Allah bir daha canınızı sağ olasın. Bu kapıya inşallah xeyir işə gəlir. Amin. Sağ olun. Sağol başım. Gözlər burada olmasa da qarbanam. Düzdür, ürəkləri bizləndir. Burada, ki, anamız sizə qurban. Allah səbət edəcəm. Allah köməyiniz olsun. Biz də orada yoxuz, hər dök ürəyimiz oradadır. Allah köməyiniz olsun. Sən bu necə dözürsən? Can ayana, can. Ürəyin yarasına biz ürəyi yaralanmalıq. Allah deyən olsun, sağlıqla. Sən... Bundan da bir təhlük idarə edəcəksiniz. Yaxın müddətdə yenə sənin sevindirəcək bir puntlu araba ilə. Başına i̇nşallah. Şimdi yavaş yavaş, bunu mənim gözüm çatdı. Bunu elədik. Gəlb et, gətini apar, başına dönün. Oksi, mən deyən istədiyim formada deyil, bunun yanında müəyyən funksiyalar var deyə, ona görə buna indi... Başınızdan, yəni gözüm çatdı. Allah köməyiniz olsun. Mən çox istəyərdim, çünki bu araba yox, biz sənə... Köməyiniz olsun, gələn, gələn ayaqlarınıza qurban olun. Allah köməyiniz olsun. Sağ ol, əziz. Siz də ayaqsa qalmayın, çok sağ olun, var olun. Yenə bir daha öz adından, kollektivimiz adından, beyrəqanımızın adından, qazilərimizə şəhid analar adından elə hər bir də təşəkkürümü bildirirəm. Var olun, şəhid anasını tək bırakmamışsınız. Sağ olun, başınıza dönün, sağ olun. Allah da sizin hər zaman yanınızda başınızın üstündə olsun. Sağ olun, başınıza dönün. Sen oğlum başınıza bir. Gideyim. Ha gel keseyim. Ha. Gel. Tamam. Beş lira böyle koy. Bu arabanın telefonu. Ha. Benim balam bak benim bugün akşam benim balam oldu. Benim balam oldu. Bak benim bugün akşam. Arkadaşlar. Can başına dönüm oğlan. Oğlan başına dönüm oğlan. Size kurban olun bala. Allah köməyiniz olsun bala. Artıq biz 13-cü şəhid evinin açılışını eləyirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Allah veteranlarımıza can sağlığı versin. Bura gələn hər bir kəsə xoş gəlir. Allah canınızı sağ eləsin. Bildiyiniz kimi bu ev xalqın birliyi sayəsində tikilib. Qurban olaram xalqıma. Allah xalqımı var eləsin. Rusiyada yaşayan, xarici ölkələrdə yaşayan azərbaycanlılarımızı Allah qorusun. Yəni biz onların sayəsində artıq Xəqani Məmmədov YouTube kanalında 13-cü evin bu günlərim Allah nəsib elədi, açılışını eləyirik. Hər bir kəsə xoş gəlib, Allah canınızı sağ eləsin. Şəhid analar qarşısında, şəhid atalar qarşısında baş əyirəm. Qazi qardaşlarım, hər birinizi öpüb bağrıma basıram. Allah sizləri qorusun, Allah sizlərə şəfa versin. Bu kəndin gözəl ağsaqqalı var. Ələmi, buyurun bəri sizdə. Jurnalist İsrafil müəllim də bu günlərim bizlə birlikdədir. Xoş gəlmişsiniz. Allah canınızı sağ eləsin. Gözəl ağsaqqalımız, buyurun sözü sağ verin. Elə bilin ki, həyat büyündən başlayır. Bu evə, bu həyətə daxil olanda, indi daxil olanda elə başa düşürsən ki, həyatın ən gözəl fəallığı burada öz varlığındadır. Mən bir əmoğlu kimi. Xasarın o üzü mənim evimdir. Doğma əmoğluyam. Bu ailə həmişə imkansız olduğundan
heç də nəyisə vura bilməyib. Bugün Azərbaycandan qıraqda yaşayan əmoğullar ki, gözümə inanmıram mən, ona görə inanmıram ki, xaxtı görürəm. Bu ev bir dənə daşdan əmələ gəldi. Bütün hər şey götürüldü, daş başladı yenidən inşa olunmağa. Bu sahədə əməyi olan kimsə varsa, Allah ömrün uzun eləsin. Amin. Allah bağların gözünə işıq eləsin. Amin. Çünki alicənablıq hələ oğlun işi deyil və kimsə də əlinə nə isə götürürsə, həmişə onu qabaqçadan özünə. Amma mən bu evdə qabaqçadan bu evin nişansında gördüm. Məhz buna görə bu şəhidlərin bu qədər hörmətli olması, sonra qazilərin bu sahədə əməyinin olması və bu evin sahibi o gördüyümüz o bacımız, o mənim doğma mamam qızıdır. Yəni, onu mən bu şəkildə görəndə daxildə əzab çəkirəm. Çünki həyatımız bir yerdə başlayıb, bir yerdə də bugünkü günə kimi yaşamışıq. Ancaq oğlunun ucubatından bugün o istər istəməz həyatda nəyinsə itirib. Məhz buna görə bütün burada iştirak eləyən nə qədər ki sir orqan işində, sir sıravi işdə işləyən yoldaşlar var ki, zəhmət çəkib, təşrif buyurublar. Çox sağ olsunlar. Allah ömürlərin uzun eləsin. Və yenə deyirəm, sizin hamınızdan xahiş eləyirəm ki, bu evdən əlinizi çəkməyin, çünki bu evdə əmək qabiliyyətli adam yoxdur. Boş qaf gəldi. Məhz buna görə də bu sahədə əməyinizi qiymətləndirərək sizə çox sağ ol, uzun ömür və gələcək işlərinizdə fəaliyyətlər arzu edirəm. Çox sağ ol. Xayəni bəy, buyurun. Çox sağ ol, ağsaqqal. Allah sizlərə ömür versin. Allah abir çəyanalarımızı var eləsin. Allah ağsaqqallarımızı var eləsin. Günlərim burada o ənkomdan da iştirak eləyənlərimiz var. Xoş gəlmişsiniz. Allah sizlərə ömür versin. Xahiş edirəm, gəlin siz də bu şəhid evində bir kəlmə özürək sözünüzü deyin. Kenan müəllim, buyur. Kenan müəllim səfərbəri də çağırışı dövlət qarşısı İmşirayın şöbəsinin rəis mavinidir. Kenan müəllim, buyur, buyur. Kenan müəllim, mən danışım. Çox sağ olun ki, gəlmişsiniz, diqqət göstərmişsiniz. Əslində biz hörmətli Talib müəllimlə bu məclisə, bu açılışa çox adam dəvət eləmişdik. Sağ olsun Talib müəllim öz cəbhədaşlarla gəlib tədbirib. Bugün bizim tədbirdə Qarabağ Vətən Müharibəsi əlilləri Şəhidləri Cəmiyyəti İmşirayın Şöbəsinin rəisi Talib Tapdırlıq. Xahiş edirəm, bura gəlin, zəhmət olmasa. Hər birinizə gələn hər kəsə, bax o şəhid analarının qarşısına baş əyirik. Beyləqandan, Bərdədən, Ağcabəddən, o qazilərin qarşısına baş əyirik ki, bizim kəndə, bizim şəhidimizə, Azərbaycanın şəhidinə belə diqqət göstərir. Bilirsiniz, şəhidlər ölmürlər. Şəhidlər bizim qan yaddaşımızdır. Mən çox-çox təşəkkür edəm bir mətbuat kimi, bir ziyalı kimi. Xaqani bəy, Xaqani oldu bizim kəndin fəxri vətəndaşı. Eşq olsun Xaqani kimi oğullara, eşq olsun Polad kimi oğlanlara, Sərdər kimi oğlanlara. Ümumiyyətlə bu fəaliyyətdə öz kəndimizin numara baxacaqdır. Qarfamızı yaxına iştirak edin. Kim bir manat qoyubsa Allah yerin dolusun, əvəzin artıqlamasına versin. Bugün mən istəyərdim ki, Talih məndə bir kəlmə. Çünki o illərdə Talih məndə döyüşü vurdu. Çox sağ olun, Səhvül müəllim. Təşəkkürümü bildirirəm. Bu gələn qardaşlara, analara yenə öz təşəkkürümü bildirirəm. Onlar həqiqətən də elə bir qafiya, elə bir təyətə ocağa gəliblər ki, bura gəlinməli, müqəddəs bir ziyarətgah yeridir. Mən ibadət haqqında danışmaq istəyirəm. İbadət mənim sinif yoldaşımdır. İbadət həmişə öz sinimizdə seçilib sayılan uşaqlardan olub.
Yəni o öz sakitliyi ilə, öz mədəniyyəti ilə həmişə sinifdə seçilmiş bir oğlu idi. Yəqin ki, hamıya məlumdur ki, Qarabağ döyüşləri başlayanda bundan çox qonşularımız bizə qarşı torpaq diyasında olanda ibadət kimi oğullar durub baxa bilməzdilər. Onlar da öz sözünü demək üçün vətənin müdafiəsinə qatdılar və öz sözünü dedi. Yəni, vətən uğrunda, torpaq uğrunda gedən döyüşlərdə öz canını fəda elədi, şəhidlik zirvəsini ucaldı. Allah onun məqamını cəhiləsin, yerdə qalanlarına can sağlığı versin. Anıya bir daha deyirəm, Allah şəfa versin. Çünki... Xahiş edirəm, müstəqilliyimizin, azadlığımızın yolunda canını fəda edən şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad edirik. Mən kəndimizin ziyarları adından Xaqani müəllim və onunla gələn kollektivi salamlayıram. Bu şəhid anaların qarşısında biz idi ki, baş əyirik. Qazilərimizi, veteranlarımızı salamlayıram. İndi Xaqani müəllim Əli dayıya söz verdi Əli müəllimə. İndi mən öz sözümü deyim, yəni bunu hər yerdə yayacaq inşallah. Qardaşımız da böyük blogerdir, tanınmış blogerdir Xaqani bəy, Xaqani müəllim. Bu kənd, Xaqani müəllim. Mən deyərim ki, Milmuğan zonası, ümumiyyətlə, Respublikada 3-4 belə böyük kənd var. 8 ilə yaxın əhalimiz var. Bunlar öz, həmişə öz axsaqqalları, öz ziyarları seçilmiş, sevilmiş bir kənddir. Mən sizə təəssüf bir faktı deyim ki, indi bəyə Xacı ilə biz söhbət elədik. Elə torbanlarımızın azadlığı yolunda, müstəqili yolunda 23 nəfər bu kənd şəhid verir. Allah hamısına rəhmət eləsin, bütün şəhidlərimizə rəhmət eləsin. Bugün o şəhidlərimizdən birinin işığına toplaşmışıq. Bugün Allah ruhu şad eləsin, ibadət Səxavət oğlu Rüstəm oğlu. Bayaq veteranana söhbət edirəm, 93-cü ilin dekabrında dünyasını dəyişdi bizim şəhidimiz. Vətən yolunda, torpaq yolunda öz canı fəda elədi. Allah anasına, anamıza səbir versin. Bugün kəndin ziyarları adından hər birini salamlayıram. Bax, bizim kəndə kim kənardan, bircə metri kənardan qonaq gəlib onu salamlayıram. Allah yüzünü uzaq eləsin. İm tədbirə siz sözü verdiniz ora Əli kişiyə. Mən sözü verim, davam etdirər inşallah. Buyur Əli kişi. Bir kəsə, bu evdə əziyyət olan hər bir kəsə öz minnətdarımı bildirirəm. Çox sağ olun. Böyük işdir, həqiqətən də. Üzağardan başvurucu eləyən bir işdir. Çox sağ olun, davamlı olsun. Bugün baxırsınız, bizim şəhid anası nələr keçirir, nələr yaşayır. Bilirsiniz, lənət Erməniyə, lənət bizim düşmənlərimizə. Bugün mən bildiyimə görə şəhid analarından bir neçə nəfər burada təşrif buyurub. Şəhid anası, üç şəhid anamızdan biri xahiş edirəm, bir kəlmə söz desin. Gəlin burada, gəlin. Gəlsin, bura gedir, bura gedir. Şəhid analarından, bacılarından biri, buyurun. Bizə Beylik rayonundan gəlmişik. Şəhidlərimizin bir vatandaşıdır. Allah bütün əməyə keçən başda Xəqani qardaşımız olmaqla hamısına kömək olsun. Kim ki şəhidləri bu boyda, yəni yaxşı mənada sayılır, seçilir, Allah onlara kömək olsun. Çox sağ ol. Belə anamıza narahatdır bizə, çox pis olduq. Bu 32 ildir bu dərdi çəkir, biz 4 ildir çəkirik, ağır dərddir. Allah heç bir aniye görsətməsin. Allah bütün şəhidlərə rəhmət eləsin, qazilərimin balalarımıza can sağlığı versin. Amin Allah. Sağ olun, əziz misiniz? Bacı, sizi görürük, içimizdə nələr keçir, ona məlumatınız var. Allah dövlətimizi var eləsin. Amin. Allah sizi qorusun ki,
dövlətə, vətənə belə qəhrəman övratlar bəxş edirsiniz. Qarşınıza baş əyin. Buyurun, buyurun. Təbii ki, sizin üçün danışmaq çox çətindir. O yaşantılar sizin gözünüzün qabağına gəlir. Buyurun, bir kəlmə söz. Mən Füzuli rayonundan olan şəhid Rəsulov Nurəddinin anasıyam. O antiterror şəhididir. İçərə ili çıxmayıb. Allah bu evi düzəldənlərin hamısının, əmək olanların hamısının canı sağ eləsin. Allah onların həmişə canı sağ eləsin ki, bizim kimlərə belə diqqət yetirirlər. Çox sağ olun. Çox sağ olun. Allah səbrinizi. Mən də Beyləqan rayonum gəlmişəm, hərbi polis, İsmazadə Vakifin anasıyam. Yəni biz Xəqani balamızı biz öz rayonumuzdan tanımışıq. Bizim rayonumuzda o bir abidə ucaldıqlar bizim balalarımıza, 16 şəhidimizə abidə ucaldı. Bir dənə deyib ki, Rəşad qardaşımda deyil. Allah ömrün uzun eləsin. Allah o yolda hər kəsin əməyə kesibsə, onlara var eləsin. Qazancılarımı qol eləsin bana. Siz də az əziyyət çəkirsiniz. Əziyyətin çoxu sizə düşür. Allah sizi var eləsin. Anamıza Allah səbir versin. Görürük, ürəyimiz dözmür. Yalnız mən də bir bala itirmişəm, biri o var idi, hamızdan üzr istəyirəm, məndən böyüklərdən, yəni mən biri var idi, o da gedib. Anaya bağıram, öz günüm düşüb ki, yadın kəlincəyim, hamımız bu yox olacaq. Allah səbir versin, dözüm versin biz anamızı. Yaxşı, deyə çıxardaq. Çox sağ olun, çox sağ olun. Fəx anamız vurguladı ki, Beyləqanda 16 şəhidə. 16 şəhidə Beyləqanda Allah canın sağ eləsin, Tumey şəhərindən. Seviş bacımız, onun nə xərci var, o çəkmişdi. Və Beyləqanda da Qazi Rəşad qardaşımıza xalqın birliyi sayəsində yenə ev dikildi. Allah çox-çox iyi versin. Gün o gün olsun o yerdə balalarının toyunu görəsən, qardaş. Allah kömək eləyən qardaş bacılarımızı var eləsin. Amin. Həmçün maraqlıdır, belə oğla ansan adlı biyə gətirib. O ana qarşınıza almışdın onu. Minaya xanım. Minaya xanım bir bizim qonağımızdır. Allah sizdən razı olsun ki, belə bir övlad böyüdürsünüz. Xaqani bəy kimi. Elə siz ki, bu şəhidlərin, bu qazi ailələrin qədrinə sizin oğlunuz ki, belə bilir. Allah onun başından döysün. Buyur bacım, gözəl bacım, buyur söz deyin. Mən də bura gələnlərin hər birinə xoş gəlmişsiniz deyirəm. Hamısı əziyyət çəkib gəlibdi. Çox sağ olsunlar o ananı yad eləyənlərin. Allah köməyində olsun. Bu evi belə düzəltdirənlərin də, pul göndərənlərin də, hamısı da Rusiyadadır. Polat qardaşım, Sərdar qardaşım, ən birinci sizin sahənizdə olub. İkinci Xəqani Məmmədovun sahəsində olub. Yəni, çəkən olubdur, yəni təşkilatçı olubdur. Birlik sahəsində olubdur, bu tək kişi deyil. Hər kim ki kömək eləyibdir bu evə, onun köməyində dursun, arxasında dursun. Allah o ananı günlə belə bu evdə nəvələrindən sevindirsin. Qalan balalarından sevindirsin. Şəhidimizə Allah rəhmət edirsin. Bütün şəhidlərimizə, qazilərimizə kömək olsun. Çox sağ ol, çox sağ ol, gözəl batım, çox sağ ol, sağ ol ki, belə bir oğul yetişdirirsən. Qazi qardaşlarımıza kimsə söz demək istəyirsə, buyursun, böyük məmuniyyət onları eşitmək. Mən qalamızın yanaçıq. Əvvəla bir daha hər kəs salamlayıram. Bu işdə bütün əməyi olan, o ürəyindən təpər olan insanlar daxil olmaq şərtinə. İnsan var ki, yəni, ürəyindən təpər ola bilər ki, maddiyyət də ona imkan verməz. Fərq eləmir. Yəni, hər bir kəsə o etdiyi əməllərin qarşısında Allah taladan onun əvəzini yüz qatını istəyirəm. İnşallah. Bizim icazə versə mənə o anamın əlindən öpəcəyəm. O cür elə bir ananı niyə də olunmasın? Siz şəhid anılarda, sizin də qarşınızda baş əyirəm. Allah bütün şəhidlərimizin məkanını uca eləsin. Allah heç kimə elə başda xalqımız olmanı bir daha belə bir dərd, bəla yaşatmasın. Heç bir ananın gözün yolda,
və ya da yaşlı qoymasın. Həmişə şad xəbərlərlə, şad işlərin məqsədi ilə birbirimizin qapısını açar, xeyir işlərə gələn inşallah. Qaldı Xəqani qardaşım, sağ da özüm, öz adından da. İmişdiranın Sərxanlı kəndi əhalisi adından da. O cümlədən burada olan şəhər anılar adından, qardaşlarımızın adından, qacı qardaşlarımızın adından, burada olmayan qacı qardaşlarımızın adından təşəkkürümü bildirim, dərdəşim. Sizə də orada 2-3 nəfər tanıdığımız insanlar var, Sərdar Əhmədi, sonra Polat dayıdır, hamısı yəni çox sizə arxadaya olub bu işdə addım atmağa. Allah onların da qazancını bərəkət edəsin, artıq edəsin ki, çünki ancaq siz xeyri işlərdə biz görürük sizləri. Bu yolda sizlərə müvəqqətlər hazırlayıram. Mən biraz həyəcanlıyam, üzürlü sayarsınız gərək. Təbii. Qaldı ki, söz çoxdur. Bizim Rəşad qardaşımız. Cənab, elə Elmədinə deyib tikilib bizim kanal vasitəsilə. Rəşad, ikiniz də gəlmək. Bizə də, Beyrəqanda da bizim Rəşad qardaşımıza sağ olsunlar. Evin tikilə gəlin dərdəş, gəlin yaxınlaşın. Sizlərə qurbanım, gəlin bura. Gəlin mənə, Rəşad. Yaşla məndən böyüksən də üzürlü say. Məzimsiz doğmamışsınız, fərq eləmək. Bax, büyünlə burada belə çiğin-çiğinə durduğumuz kimi, səngərlə də birbirimizin arxasında, birbirimizin yanında olmuşuq. Bizim yanında nələr olub, onu bir göydəki Allah bilir. Bir də bizlə onu yaşayanlar bilir. Yəni, üçüncü şəxs onu çətin bilər. Hər kəsin dərdi özünə dəvə boydadır. Biz nə qədər xoş addım atsaq, nə qədər də adam, insanlar yığılsa bura, o itinən oğlanların yerini verə bilməli. Amma müəyyən bir mənəvi dəstək olaraq biz hər zaman bilirik ki, şəhid anaları, qazi qardaşlar, hər zaman yanınızdayıq. Nə qədər gücümüz çatan, əyərimiz yer tutur, hər zaman yanınızda olacaq. Çox sağ olun, minnətdarım. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Allah Taala hər kimin bu evə kömək eləyib, onun canını sağ eləsin. Allah həqan sənin də canını sağ eləsin. Seyid İntiqam əmrin canını sağ eləsin. Polat qardaşın, Sərdar əmrin canını sağ eləsin. Allah hamımızın canını sağ eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı, vəsanlarımıza can sağlığı. Allah ordumuzu qorusun. Çox sağ ol, həqan mənim. Allah sizləri qorusun. Bir dəqiqə öz kəmkətlərimizə də veteranlıq. Bu qazıyanı qımasın. Birinci Qarabağ müharibəsinin əlili Vüqar Muradov. O da o qanlı qadalı günlərdə müharibənin bütün əzablarını çəkib. Vüqar da şuna sözüm var, ürək sözüm var. Çox sağ olun, Quliyev. Əvvəla mən bu işte toplanan qardaşları, bacılara salamlayıram. Allah hamısın canı sağ eləsin. Şehit ailələrinə minnətdar olmaların hamısına Xəqanım əlim, çox sağ olun. Yəni bu işlər gətirib ərsiyə çatırmışsınız. Poladın, Sərdarın Allah canını sağ eləsin. Kimin burada bu işlərə, belə deyək, bu şəhid anasının bu evinin tikilməsində bir manat qədər dəyər veribsə Allah hamısının canını sağ eləsin. Mən arzulayıram ki Xəqanım əlim, bu iş belə çox olsun. Çünki yeni qalxma uşaqlarımız olacaq. Onlar bəziləri əskərliklərdir. Baxsınlar belə, onlar da gələcəkdə biz indi yaşlaşırıq da belə deyək. Belə xeyirxah işlərlə məşğul olsunlar. Mariflənsinlər hamısı. Bir daha çox sağ olun, minnətdarım. İmmi xalla, Allah canını sağ eləsin. Çox mənim üçün həqiqətən xoş oldu. Sizin evinizi gördüm. Allah haqqı elə bildim öz evimdir. Kimin orada əməyi var, Allah canını sağ eləsin. Çox sağ olun. Çox sağ olun, Quliyev. Çox sağ olun. Bilirsiniz, xeyirxahlıq böyük işdir. Xeyirxah olmaq hər kəsin işi böyük. Mən Xaqan haqqında eşitmişdim, çox eşitmişdim. Çünki bizim həm yerlər məlumat vermişdi. Deyirdim, o hansısa bir ağsaqqal, bəlkə də 50-60 yaşında olan bir kişidir ki, bu qədər müqəddəs bir işə girişib. Amma bir gün gördüm ki, balamız yerindədir.
Yani bilirsen böyle böyle oğullar dünyaya getiren insan ana ata atanız var mı? Allah rahmet eylesin. Allah rahmet eylesin. Eylesin. Allah bu anana Allah bu başımıza muğayet olsun. Doğrudan da bir gün seviniriz, fehr ediriz ki bizim kendin evlatlarının da bu işte emeği var. Bak neçe günde Allah'ımıza telefonlar zengiri, Serdar, Polat, orada Hagani Bey'e bizim adımıza minnettarlık eyle. Bizim kardeşimize minnettarlık eyle. Onun lazımıza karşılayın. Bilirsiniz ben Afrikar kardeşim yakış dedi ki, ham deyir nesil yerim ama reallıkta bunu hayata geçirmek. Şahsen bizim kentte hazır birinci defadır bile işleyersin. Ben sana bilenesem birinci defadır. Bilirsen bu çok büyük, çok mükeddes işti. Ben ebes yine demem ki onu Sarkan'ın bulutunun fahri vatandaşı seçeyim. Hagani, o el, bu oba, sen bugün burada bu kentte 1600 tesadüfat var. Hamının kapısında senin yüzün var, izin var. Allah seni korusun. Şimdi ben bile bilem sıkış elime sinir çoktu ama sıkış ne diyeyim? Hava da istedi. Buyurun sözü. Ben de demiştir ağabeyle ne kadar ki vatandaşları var. Hamısının karşısında baş eğilim. Böyükten tutmuş balacıya kadar. Ben burada hakikaten özümü eli hissedildim, köz kendimdeyim. Allah canınızı sağ eylesin. Allah her birin ömrün uzun eylesin. Hemeşe demiş diye toya bayrama gerek. Ve bugün yarın bir söz de diyeyim ki bilirsiniz de yani bizim atalarımın bir sözü var dediğim aksakalsız yerde oturma. Allah aksakallarımız var eylesin. Bizim kanalımızda güzel ziyalı aksakallar var. Yani ben tek değilim. Yıllık bir yere məsləhətləşirik, bu işi görək. Yani bu işdə maddəsi olan aksakallarımız var. Gözəl albüsey analarımız var, bazılarımız var. Allah hamısının canını sağ eləsin, rülsün, bərəkətin bol eləsin. Hər birinə ayrı-ayrılıqda öz minnətdarımı bildirirəm. Ve bu günlərimdə Poladəmizin iki nəvəsinin, ikiz nəvəsi olub. Onun bu günlərim ad günüdür. Təbrik edirik. Gözü aydın olsun. Eşk olsun Azərbaycan xalqına. Allah xalqımızı qorusun. Ehtiyatlı olun biraz. Ben rahat. Birini de kaldırmıyorum. Döndürer. Boy ver gaga. Ufa demin var, demin. Halkın birliği sayesinde tikilen evimizin bu günlerim artık açılışıdır. Şükürler olsun Allah'a. Allah halkımızı var eylesin. Tamam başkan adı. Tamam başkan adı. Başkan adı. Ben ölende geldim. Buyur ana. Başkan adı. Çok sağ ol başkan adı. Allah xeyir versin o evden sana. Allah köməyin olsun. Allah köməyin olsun. Başına dönün. Kim benim böyüme kömək eləyib, Allah köməyin olsun. Amin. Amin. Kim bana kömək eləyib, Allah köməyin olsun. Amin. Koruyun göstereyim. Koruyun böyle çek biraz. Ne?
Orada ne konuşuyoruz? Sordum o bugünlere bura bağlamışım. Gönderenlere bunu aktardım burada. Çok sağ olsun. Kanalımızın adından, bütün seyirciler, izleyicilerimizin adından korkumuzu olarak alalım. Teşekkür ederim. Allah'ın sakallarının adından konuşuyoruz. Süre de yağlamak. Peygamberim Anbarı'nın YouTube kanalının TFA izleyicilerinin adından. Allah her birinizi var eylesin. Ben ne kadar ki bu feriyyatçı işler, ister büyük, ister balaca, kim ki əlin cibini atıb, bir manat da olsa köməkli edir, onların qarşısından baş eləyirəm. Allah hamısının canını sağ eləsin. Mən hər kəsdən xahiş edirəm. Qürbətdə yaşayan azərbaycanlılarımızı bir gürültülü alqışlarına almışdır. Feriyyatçı bazıları. Yəni, bunların içində mən nesildi yaşayıram. Analar var ki, həmd ol Allaha, öz pensiyasını alıb, şəhid edilməkdir. Əlillərimiz var ki, öz pensiyasını alıb şəhid edilməkdir. Şagirdlərimiz var ki, atası gündə 1 manat verib onu 50 qəpiyə təşkil, 50 qəpiyə yığıb şəhid evinə göndərən şagird paralarımız var. Allah hamısını zanı sağ eləsin. Mən istəyirəm ki, bu tortu şəhid anaları gəlsin. Dördü də bir təkəsin. Xahiş edirəm. Allah çok çok hayırlı versin. Hayır işler görürsen bu evde ayağına. Anamın var sana. Balan abulu var mı? Senin Sizin bu işinizi değerlendirip kıymetlendiren herkes çoktu. Allah size ömür versin. Amin. Marağımdaydım sizi sifatten görüntülü de olsa ben görüntüleyim. Bunu öz bir Azərbaycan oğlu kimi mənim borcum idi ki, sizi belə tanımaq. Allah köməyiniz olsun. Allah verdiyiniz işlərdə hər bir şey işləri qismət olsun bu evlərə. Rəşad bəyə stop edəmiz. Seyid İntiqam əmi, Polad əmi, Sərdar əmi, Allah hamısının canını sağ eləsin. Allah qapını açsın əmi, Allah köməyin olsun. Allah hamısının canını sağ eləsin. Öldürəm hamımızı, minnətdarəm hamımızı. Allah hamısı. Salam əleyküm, salam əleyküm. Hər birinizə ayrı-ayrılıqda salamlayıram. Öpüb bağrıma basın, gözəl əmilərim mənim. Allah qapını açsın, qardaşımız. O gün olsun tez bir zamanda yanımızda olasan. Məsidlərin doğmalarının içində olasan inşallah. İnşallah, inşallah. Kefir sağlığı orada. Hər birinizi bir daha öpüb bağrıma basıram. Allah var eləsin siz. Həməşə bu evdə xeyir üstüb əsasısın. Thank you.
Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun. Allah xeyir dəsin. Kimin ocağında nə yaşayır, nə yaşayır. Allah təala həmişə o evlərə xeyir çıxsın. Amin. Ana sağ ol, çok sağ ol. Allah sen de canını sağ ol. Sağ ol başınıza ne Belə adamda yox tanımıram. Bizim başqara qardaş ola Ləhsindir. Gələn ayaqları var olsun, başlarına dönüm. Hər kəsə mənim deyə evim eşim, onların üzərinə çıxdı. Hər vaxt gəlsə canla başını, Allah sizə anaları səbir. Çox sağ olun. Allah sizin kimi oğullar var. Qardaşlarımızın Allah, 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 Allah canını sağ eləsin. Çünki əziyyət çəkdiyimiz gəldiyiniz qardaş. Sağ olun. Allah köməkdə. Sağ olun. Sağ olun. Allah köməkdə. Şey çağırmadı. Elton, gəl buraya sən də bir məntəbə. Suda işləm video çəkə bilərik. Bura bax. Köməyiniz olsun. O kimsə sən yerdə tutaqsın. Yox sən görürsün, sən getdin oyna. Allah razı olsun. Allah razı olsun. Sağ ol. Baba qardaş. Sağ ol. Sağ ol. Sağ ol. Sənimiz ilə dost olduq. Allah haqqı. Sağ ol. Allah köməyiniz olsun. Hamımızın başımız başlarına göz sağ ol. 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 Oldu. Sağ olun. Başınıza dönün. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Çok mübarek. İnşallah. Nesbe sağ ol. Ay Nesbe. Amin. Yine Allah hayır versin. Boşuna dönün. Allah kelimi. Sağ olun. Sağ olun. Nesbe. Yavaş gelin bir anlatmanız da Sağ ol. Baro,
Allah bu yerde sağ çok çok xeyir versin. Ənənəvi toy görəsən. Allah sənin də ömrün uzun eləsin. Allah sənin də bütün yerde ucu eləsin. Sağ olun, çok sağ olun. Allah köməyiniz olsun, ömrünüz olsun. Siz kimini söndürdünüz, evinizi çektiniz, verdiniz. Allah sizi de söndürdü. Sağ olun, sağ olun. Allah kəmin Allah. Sağ olun, ne güzel. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ ol. Allah köməyiniz olsun. Ömrünüz hər məşəldən. Sağ ol. Bir adilik də gəlməyəcək. Qardaşım, gəl. Sağ ol. Gəl, gəl. Bu gəl, gəl. Gətir, gəl. Allah qoydu. İnşallah biz də gəlib sizə gedərik. İnşallah. Yaxşı yol, sağ salama at başına dön. Sağ ol. Ay arvad, Allah üzünü ağ eləsin. Allah o tək balanı gözünə çıraq elə. Allah onu sağ gözünə olsun. Nəvələrinin, balayın, xeyrin, bəhərin çox çox. Sağ ol, çox sağ ol. Qardaşımdan bir yerdə. Çox sağ ol. Allah üzünə ağ eləsin. Həyl oğlu yetişdirmiş. Şükürlər olsun Allah'a. Bu günləri başladığımız işi gözəlliklə başa çatdırdıq. Vətənpərvər, xeyriyyətçi, bacı və qardaşlarımızın sayəsində. Allah xeyriyyətçi insanlarımızı var eləsin. Hər birinizə ayrı-ayrılıqda uzun ömür, can sağlığı arzu edirəm. Şükürlər olsun Allahımıza. Bu günlərim İmişli rayonunun Sərxanlı kəndində bir iz qoyduq, getdik. Gördüyünüz bax bu gözəl evi. Tik-tik, başa çatdırdıq, bu ailəni yığdıq bu evə, bu ailəni sevindirdik. Təbii ki, gözəl, vətənpərvər, xeyriyyətçi Azərbaycanımın igid oğulları sayəsində, Həcər qeyrətli bacılarımızın sayəsində. Allah xalqımızı var eləsin və bugündən dəyərli gözəl izləyicilərim, Tovuzda növbətimiz başlayır. İnşallah. Buradan səslənirəm bütün azərbaycanlılarımıza, Tovuzda. Bu gündən yardım başlayan yığmağa. Görək siftəmizi bu günləri Toza kim göndərəcək? İnşallah. Allah xeyrinizi versin. Sağ olun, var olun. İnşallah.